Demək ki, bir tertibli reaksiyamız var və burada A reaksiyası məhsuluna çevrilir. Həmçinin bizə A-nın zaman t=0 anındakı ilkin qatılığı və müəyyən t zamanı keçdikdən sonrakı qatılığı da verilib. Və gəlin davam edib reaksiyanın sürətini yazaq. Əvvəlki videoda biz dedik ki, reaksiyanın sürətini A-nın olmaması baxımından yaza bilərik. Yəni dedik ki, A-nın qatılığının zaman keçdikcə dəyişməsi ilə yaza bilərik. Və biz buraya mənfi işarə qoyuruq ki, sürət müsbət ədəd versin. Biz sürət qanununu da yaza bilərik. Qanun əsasən sürət bərabərdir sürət sabiti K vurğ A-nın qatılığına və birinci tərtibli reaksiya olduğu üçün bu üstü 1 olacaq. Biz bu haqqda əvvəlki videoda danışmışdıq. Biz bunların bərabər olduğunu görə bilərik. Elədir? Onlar sürətə bərabər olduğu üçün biz deyə bilərik ki, a-nın yox olmasının sürəti, yəni mənfi a-nın qatılığının zaman boyuca dəyişməsi bərabərdir sürət sabiti k vuraq a-nın qatılığı üstü 1-ə. Sol tərəfdəki reaksiyanın orta sürətidir əgər biz ani sürət kimi yazmaq istəsək, hesablamalara yönəlməliyik. Elədir? Deməli, ani sürət mənfi d a olacaq. Düzdür? d a mənfi hanın zamana görə sürət dəyişməsi. Bu da d t olacaq və bu bərabərdir k a üstü 1. Və indi bizim diferensial düsturumuz var. Diferensial düsturu həll edəndə sonda funksiyalayırıq. Və funksiyamız qatlığın zamanından asıllığı olacaq. Yəni biz sonda buraya gəlirik, amma diferensial düsturü həll etməyin ilk addımı dəyişənlərə ayırmaqdır. Yəni siz bütün a-ları bir tərəfə keçirməlisiniz və biz t-ni əks tərəfə qoyacağıq. İndi hər tərəfi a-ya bölməliyik. Bu şəkildə solda alırıq ki, hər tərəfi a-ya bölürük. Bəddə a bölək a-nın qatlılığını alırıq. Hər tərəfi dətiyə vurub sağ tərəfdə t alacağıq. Beləliklə sağda kdt alacağıq və davam edib sağ tərəfə mənfi işarə qoyacağam. Biz indi hər şeyi inteqrallamaq üçün hazır etdik. Elədir? Dəyişənləri ayırdıqdan sonra inteqrallamalıyıq. Birinci sol tərəfi və k sabit olduğu üçün mən onu inteqralın xaricinə çıxarıb belə edirəm və indi Nədən inteqrallayırıq? Yaxşı, zaman üçün gəlin buraya qaydaq. Yaxşı, zamanın zamana görə inteqralı bərabərdir 0-dan t zamana görə integral və qatlıq üçün biz ilkin qatlıqdan t anındakı qatlığa qədər inteqrallayırıq. Gəlin davam edib onları qoyaq. İndi biz sağda 0-dan t-yə qədər inteqrallayırıq və sol tərəfdə a-nın ilkin qatlığından son qatlığına qədər, yaxud deməliyəm ki, a-nın hər hansı t anındakı qatılığına qədər inteqrallayıram. Yaxşı, deməli solda d a/a a-nın natural loqaritmini verir. Düzdür? Yəni bu a-nın natural loqaritminə bərabər olacaq və biz bunu ilkin qatılıqdan t anındakı qatılığa qədər inteqrallayırıq. Və sağ tərəfdə dt inteqralı t-dir. Biz -k t-ni 0-dan t-yə qədər hesablayırıq. Sonra biz riyaziyyatın əsas teoremini istifadə edirik. Yəni solda müəyyən t zamanında a-nın qatılığının natural loqarifmi çıx - a-nın natural loqarifmi var. Çıx a-nın ilkin qatılığının natural loqarifmi. Və sağ tərəfdə bizim -k t-imiz var. Bu isə inteqrallanmış sürət qanununu yazmağın bir yolu idi. Yəni indiki AP kimya düsturları vərəqində bu sizin birinci tərtibli reaksiyanız üçün inteqrallanmış sürət qanununuz idi. Sizin inteqrallanmış sürət qanununuz və bu onu yazmağın bir yolu idi siz davam edib onu başqa şəkildə ifadə edə bilərsiniz. Bunun sonrakı videoda edəcəyik amma bu düsturu siz məsələləri həll etmək üçün istifadə edə bilərsiniz və gəlin davam edib onu bir az dəyişdirək. Yaxşı, gəlin sağa ilkin qatılığın natural loqarifmini əlavə edək. İndi isə düzəldəy və beləliklə T anında A-nın qatılığının natural loqarifmini bərabərdir Məfi, -k t üstdə gəl a-nın ilkin katılığının natural loqarifminə alırıq. Və bunu belə etməyimin səbəbi bunun qrafikinin düz xəttə uyğun gəldiyini göstərmək idi. y = mx + b haqqında düşünün. Yaxşı, biz bilirik ki, y = mx + b qrafiki düz xəttdir. Və əgər burada nəyin qrafikini çəkməliyik desəniz, siz y oxuna a-nın natural loqaritminə və x oxuna da zamanı qoymalısınız. Düzdür? Sonra biz görə bilərik ki, m sabit bərabər olacaq mənfi k-ya və b təbii ki y ilə kəsişməsi bərabər olacaq a-nın ilkin qatılığının natural loqaritminə və hər şeyi qrafikə iqsaq, qoyun tez qrafik çəkim. Bu zaman biz ki bu y oxudur. Yaxşı. Bu y oxumuz və bu da x oxumuzdur. Düzdür? və gəlin davam edib onları işarə eləyək. İndi y oxu üçün sol tərəfdə istənilən t ə anında a-nın qatılığının natural loqarifmini və x oxu üçün zamanı əlavə edirik. Düzdür? Bu da bizim qrafikimizdir və bunun qrafiki düz xətt olacaq. Elədir? deməli bunun qrafiki düz xətt olacaq. Qoyun davam edib onu burada çəkim. Beləliklə mən burada düz xətt çəkməyə çalışıram və bu bizim y ilə kəsişməmiz olacaq. Düzdür? Və y ilə kəsişməmiz a-nın ilkin qatılığının natural loqarifminə bərabərdir. Düzdür? Yəni bu nöqtə bizim y ilə kəsişməmizdir və o a-nın ilkin qatılığının natural loqarifminə Pəraberti və düz xəttin bucaq əmsalı, gəlin buraya qayıdaq. Düz xəttin bucaq əmsalı, yəni m bərabər olacaq mənfi k-ya, yəni əgər bunun bucaq əmsalını tapsanız, o mənfi k-ya bərabər olacaq. Yeni xəttin bucaq əmsalını taparaq siz sürət sabitini tapa bilərsiniz və a-nın natural loqaritminin zamandan asıllığı bizə bucaq əmsalı mənfi k-ya bərabər olan düz xətt verir.